harda, necə olmağından asılı olmayaraq kitab mövzusuna qayıdanda təəssüf hissi yaranır içimizdə. Kitab oxumama probleminin, kitaba qarşı allergiyanın təəssüfü. Əlbəttə bu məsələnin görünən tərəfidir. Görünməyən, danılan, təhrif olunan bir tərəf də var və əslində bütün səbəblər bu tərəfdən qaynaqlanır. Əyalətlərdə kitab mağazalarının yoxluğu. Həftə içi 5 gün Cənub TV-nin efirində canlı yayımlanan Bir Cənub Səhəri verilişində yeni kitab rubrikası var. Bu rubrikada yeni nəşr olunan kitablar tamaşaçılara təqdim olunur. İstər televiziyamıza gələn səylərdən, istərsə də sosial şəbəkələrdə həmin kitabları necə əldə etmək olar sualı ilə çox qarşılaşmışıq. Bu əyani sübutdur ki, əyalət oxucusu ən azından ac qalır, sadəcə kitabın üz qabığının şəklini izləyir və haqqında kiçik məlumat alır və salam. İstər Lənkəran kimi böyük şəhərdə, İstərsə də Salyan, Biləsuvar, Masallı və başqa inkişafda olan rayonlarda kitab mağazasının yoxluğu günü-gündən böyüyən kitab oxumayanlar və ya kitab sevməyənlər ordusu yaradır. Olmayan bir şeyi necə sevmək olar? Bir də hər şey təkcə kitabxanalarla məhdudlaşmır axı. Əyalətdə kitab mağazaları olmaması doğrudan da faciə bir şeydir. Yəni, bundan mən düşünürəm ki, aidiyyəti qurumlar birbaşa məşğul olmalıdır, yəni Mədəniyyət Nazirliyi və buna aid olan başqa qurumlar məşğul olmalıdır. Çünki insanlar daha çox əyalətlərdə oxuyurlar və əyalətlərdən çıxır əsl istedadlar. Ona görə mütləq olmalıdır. Düzü, yəni bir yazarın işi deyil bu. Bu normaldır ki, biz bütün kitab, istədiyimiz kitabları kitabxanada tapa bilirik, amma bəzi istədiyimiz kitablarda çox çətinlik çəkirik kitabxanalardan tapmaya. Çox istəyirdik ki, Lənkəranda kitab mağazaları açılsın ki, istədiyimiz kitabları rahatlıqla əldə edək. Bizə ümumiyyətlə hansı kitab lazım olanda Bakıdan gətirdirir, bu da biz üçün biraz çətin olur, ya gec gəlir. Ona görə Lənkəranda kitab mağazası olsaydı çox sevinərdik biz. Biz burada tələbəyik, amma burada kitab mağazaları yox ki, bizə lazım olan oxumaq istədiyimiz bəzi ədəbiyyatlar var ki, onları tapa bilmirik, əldə edə bilmirik. Ona görə olsa yaxşı olar. Razıyam fikrinizlə, kitab mağazası yoxdur. Mən də istəyirəm ki, şəhərimizdə olsun kitab mağazası. Çox vaxt bizə lazım olan kitabları, məsələn, Bakıdan haradansa lazım olan da gətirdiririk. Mən də o fikrinə razıyam ki, olsun. Sırf kitabla məşğul olan, yəni ki, elə bir yer yoxdur ki, sırf dükanla hər istədiyimizi tapaq orada. Başqa bir səbəb. Bugün kitab oxuyursunuzmu sualına bir çox bəhanələr irəli sürülür. Ya kitabın qiymətindən şikayət olunur, ya da vaxtın məhdudiyyətindən. Əslində isə oxumaq istəyən elə hər yerdə oxuyar deyimini xatırlamaq kifayətdir. Növbəti səbəb kimi sosial şəbəkələrdə paylaşılan ədəbiyyat nümunələri göstərilir. İstədiyim əsəri internetdən tapıramsa, niyə kitab oxumalıyam yanaşmasına bir çoxumuz rast gəlmişik ətrafımızda. Yəni bu istifadənin belə deyək, yanaşmadan asılıdır. Düşünürəm ki, əgər biz öz yazılarımızda, yəni fikirlərimizdə təbliğ eləyiriksə, oxucularda maraq uyanır və onu bir kitab şəklində almaq istəyirlər. Çünki mənim yazılarım, hekayələrim internetdə də var, amma mənə yazırlar, soruşurlar ki, sizin kitabınızı necə əldə edə bilərik və imzayla. Bu baxımdan düşünürəm ki, sosial şəbəkələr bir növ yardımçı olur. Amma orada da biz müəyyən gözləməliyik ki, marifləndirici funksiyasını itirməyək, yəni bu məqsədi itirməyək. Paytaxt hər tərəfi ilə paytaxtdır. Paytaxtdan kənarda əyalət adlanan yerlər var kitab mağazalarına möhtac. Bu boşluğu doldurmaq zamanıdır. Kitab həyat kompası daxı, səmti itirəndən sonra kimdir kompas acısı çəkən? Gürçaylı, Vüsal Ələkbərov, İncilər.